Qarabağ və Sürih komandaları artıq arena daxil oldular hakimlər briqadasına. Müşayiəti ilə Qarabağ komandası ağ geyimdə çıxış edəcək. Qonaqlar qara geyimdədilər. Və bir daha Qarabağa bu çətin oyunda uğurlar arzulamaq istərdik. İsveçrə komandaları ilə buna dək Qarabağın yolu. İki dəfə kəsişi, bir dəfə Young Boys'u, Avropa Ligası yarın playoff mərhələsində Young Boys'u iki oyunun nəticəsində əsasən məğlub etdi və ötən mövsüm Konferans Ligasının qrupunda isə Bazi ilə qarşılaşdı. Heyətlərlə tanış olan Qarabağ komandasının heyəti qapıda 1 nömrə Şahruddin Məhəmməd Əliyev, 5 Maksim Medvedev, 7 Richard Almeida, 8 Marko Yankovic, 10 Abdullah Zubir, 19 Filippo Zobic, 20 Kadi Borges, 25 İbrahim Ovacı, 29 Marko Veşovic, 44 Elvin Cəfər Quliyev və 81 Kevin Medina komandanın baş məşqçisi Qurban Qurbanov hakimlər briqadası. Baş hakim İrfan Belçto, 12 məşqçiləri Senad İbrisin Bekovic və Davor Belco, 4-cü hakim Miloš Gigovic hakimlər briqadası Bosniya Hersegovinanı təmsil edirlər. UEFA nümayəndəsi isə Desislava Ralkovadı Bolqarıstandan. Və Sürih komandası heyəti qapıda 25 nömrə. Yannick Brashe 2, Lindrit Kamberi 3, Adrian Guerrero 6, Fidan Aliti 10 nömrəli Antonio Marquezano 16, Mark Horşuk 19, Nikola Buraniyaşeviç 21, Blerim Cemaili 22, bu ada diqqət, Wilfred Gnonto İtaliya masının oyuncusu 23, Fabian Rohner və 31, Mirlin Kriezo komandanın baş məşqçisi Franco Foda'dır. O Franco Foda ki, son iş yeri Avstriyama komandası olub və Avstriyama komandasının rəhbərliyi altında Avropa çempionatında mübarizə apardı. Qrup mərhələsini dəf etdi. 8-də 1-ə çıxdı. 8-də 1-də isə İtaliya yığması ilə qarşılaşmada əlavə vaxtda məğlub oldu və mübarizəni dayandırdı. Oyun başladı. Komandamıza uğurlar. Bir. Ozovic, Ozovic, Kadir oynadı. Kadir yarım meydançasında təhlükə var mı? Kadir, Kadir! Yalnız toxundu. Yaxın küncədən endirilən bir zərbə və Kadiye Çempionlar Ligasında bu mövsüm vurduğu qolların sayını 3-ə çatdırır. 2 qolu Lechlə maçda vurmuşdu. Bu da 3-cü qol. Bir daha baxırıq. Ozovicdən ötürmə Kadiye və Kadinin yaxın küncə endirdiyi dəqiq zərbə təbii ki yaxın küncdən top buraxmaq qapçılar üçün o qədər yaxşı hal sayılmır. Və Preşenin bu zərbə qarşısında acil qaldı. Hepsində bir daha baxırıq. Vaci top ayağından qaçdı ama yenə götürdü. Vaci zərbəsi qeyri-rəqiq. Kriezo yerləndirilən zərbə və Şahruddin. Ozovic, Vaci. Cərmə meydançasındadır. Vaci, gol! Mərkəzdən topu qəbul etdi. 1, 2, bu 3 və bu da endirilən dəqiq zərbə 2-0 olur hesab. Mərkəz müdafiəçi Kriezo mane ola bilmir. Vacidən əla bir zərbə, əla bir keçid və vurulan ikinci qol. Daha bir hücum. Zubir. Rəqib şaşkınlıq içindədir. Zubir, Zubir, ötürmə, Zubir, oy, gol olmadı təəssüf.
necə əldən çıxdı. Artıq gol deyə qışqırırdım, amma təəssüf ki, olmadı. Cərmə meydançası istiqamətində ötürmə imkan vermək olmaz. Rone və Medina zərbənin qarşısını aldı. Şahruddin çıxdı, yumruğu uzaqlaşdırdı. Yonto, Yonto'dan ötürmə imkan vermək olmaz və Şahruddin belə dedir. Rohner kapı karşısında gelen top kapçının çıkmasını istedi burada kapçı Maxim ile Şahruddin arasında bir anlaşılmazlık mı diyeyim kapçı gecikti ve Messi'nin futbolcuları bunu ötürmedi birbaşa zərbə değil ve təəssüf ki gol təəssüf mani olabilmedik 65. dəqiqə Kamberi hesab arasındaki fərqi azaldı 2-1 olur hesab. Sanki ötürmə anında oyundan kənar vəziyyətdəydi. Bir daha yan kameradan baxarıq. İmkanımız olsa. Baxarıq bir halda dəqiqləşdirmək üçün. Guerrero'nun ötürməsi. Və Kamberinin vurduğu gol hesab arasındakı fərq azalır. Vaci, Vaci çata biləcək mi? Çatdı, Vaci, gol, gol, Vaci, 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 rəqibin sevincini gözündə qoydu Vaci, 66. dəqiqə, Vaci dublədi, 3-1 olur hesab, Vaci, bravo Vaci, bravo Qarabağ. Hesabı 3-1 etdik. Az əvvəl Sürik sevindi vurduğu qola. Amma sevincləri heç bir dəqiqə çəkmədi. Və Vaci hesabı 3-1 edir. Zamanında vuruldu bu qol. Demək ki, rəqibin psixoloji üstünlüyə yələnməsi an məsələsi ilə vurulan qoldan sonra məlum məsələdir amma Vaci rəqibin bu psixoloji üstünlüyünü dərhal heçə indirdi. Kadir'in ayağı ötürme tabii ki Vacin de bu keçidi. Aritin yaxşı keçdi. Ve hesabı 3-1 etti Vaci. Gece imkan vermeye zərbə indirmeye. Burada hakim ne deyir? Ve hakim penaltı noktasını gösterir. Təəssüf ki. Təəssüf ki penaltı noktası bir qədər gözlədi. Hakim Şahruddin'in deyəsən qayda pozunusuna göre penaltını təyin etdiler aldı hakim. Bir daha baxaq. Bax, bu epizodda hakim gözləyirdi. Bir daha baxırıq. Baxırıq, baxırıq, baxırıq. Turalın burada təması var idi. Epizodun davamında da Nyontaya gəlmişdi və Şahruddin də burada. Amma Şahruddin sanki topu götürmüşdə istənilən halda. Yəni, iki epizod var. Bax, bu epizod sanki, bax. Yəni, bu epizod. Bunu götürək. Qafəçi penaltini yerinə yetirir və təəssüf ki, top qapıdan keçir. Şahruddin götürə bilmədi topu. 85-ci dəqiqə. Hesab 3-2 olur. Təəssüf. Biz yenə hesabda öndəyik, amma 3-1-lik üstünlüyümüz var. Əvvəl 2-0-lıq üstünlüyümüz var. 2-1 oldu. 3-1 elədik. İndi 3-2 oldu. 4-2 edə biləcəyikmi?